İncə səhər verilişində müğənni Rüfət Axundova ən çox kim qiymət pul xərcləyir sualı ünvanlanıb. İki Sahil xəbər verir ki, sənətçinin cavabı müğənni Xatirə İslamı əsəbləşdirib. Onun Xatirə İslam sözünə sənətçi, niyə elə deyirsən, məni gözə gətirəcəksən, lap acından öldün ki, göz qaytarır. İllər əvvəl atelierlərlə çalışırdım, geyinib reklam edib qaytarırdım. Amma son 3 ildir elə işləmirəm, hamısını özüm alıram. Paltarlarım da qayzirabumdadır. Bu aralar qiymət çox xərcləyirəm deyib. Rüfətin xanımların aksesuarları da olur sözlərinə Xatirə, sənin aksesuarların heç də ucuz deyil reaksiyasını verib. Ona görə də belə pis çıxmasın, mən özüm də Rüfət demiş. Bu aralar bayağı xərcləyirəm. Bayağı, bu aralar düzdür. Çox xərcləyirəm. Onların aksesuarları filan bunlar çox bahalı. Mən sənə deyim ki, sənin aksesuarın heç geri qalmır mənim aksesuarlarımdan. Yaxşı, gəlim Bəs saatı var. Gəlim qabağa. Gör aksesuardan. Hə, gəl. Kölgə kimi.